nedir bu? Hakkında mahşir ne demek? Ay kız gitme, ay kız gitme, gel ol nişanlı. Kulağın üstüne de yağ veriyor, ağzını koyuyor, damlanır. Sonra da pahpahla yedir. Pahan ikine. Yani ne pişirirsiniz, ne düzeldirsiniz? Badımcan pişiririm. Badımcan levengi. Bəli. Bu talış donası. Talış donasının en belə deyək də dadlı yeməklərindən biridir. Hə. Bu bu çox da bu. Yaşayışımız yaxşıdır, amma yol olmamağı pisdir. Vaxtilə buralarda fermalar var idi, əkin biçin olardı. Yaxşı gündə görmüşük, pis gündə. İndi hər şey yaxşıdır. Ləvəngi sözü də talış sözündən əmələ gəlib. Yəni ləvən talışda qarın deməkdir. Gündə qarında itirmək. Qarında itirmə. Bəli, qarında itirmə. Yəni ləvəngi sözünün mənası. Toyuğun qarnını itirirsən onu. İtirdim, bu oldu ləvəngi. Əsas, əsim talış sözü. Bu şalalar çox qədimi. Yəni, ta dədə-babalarımızdan onların dedikləri kimi, bu şalalar əllə bağlamaq şalalardır. Yəni, özü təbiidir. Təbiidir, əllə bağlamadır. O da talış dində deyilir, bosta. Bizim diye Toroş dilinde posta demek. Olim morze morze. Abulim buluş borze. Talışlar, mən bayağı qeyd etdiyim kimi, bu yerin əzəli sakinləridir. Çünki buna talış dağlarda dəlalət eləyir. Yəni talışlar burada çoxdan məskunlaşmış yerli xalqlardır. Və məskunlaşmış xalqın da şübhəsiz ki, özünün folkloru, musiqisi olmalıdır. Ürəyinizdən keçən hansısa bir şeyiniz var mı? Buyurun. Mən istəyirəm elə astara haqqında bir şeir deyim. Yəni, bugün biz bu məqamlara toxunduq və deyirəm, ömür keçir mənalı, bu elədir, tay hanı, qızlar qəşəng, xınalı, astara torpağında, qalxanı sıx meşədir, qılıncı da dənizdir, səmi ağdır, təmizdir astara torpağında. Bu adətdir talışda, tez-tez yağar yağış da, yayda, payızda, qışda, astara torpağında. Qonaq ol, sevilərsən, min bir hörmət görərsən, qərib tək seçilməzsən astara torpağında.